vaxtınız xeyir olsun dostlar. Emin Vərxanov Kanada'nın Manitoba ştatından. Bu günləri sizə çox maraqlı bir mövzu ətrafında söhbət eləyəcəm. Və videoda siz çoxlu suallar verəcəksiniz mənə və özünüzə də. Amma ki, biraz səbirli olaq. Çünki sizin verdiyiniz sualları mən əvvəlcədən bilirəm. 4 dənə sual verəcəksiniz mənə. Və bunların da 4-ünün cavabını mən sizə özümdə deyəcəm video çəkərək. Sonda görəcəksiniz ki, sizin verdiyiniz suallar sadəcə bəhanə kimi gələcək. Əgər sən bu videoya baxırsansa, zəhmət olmasa kanala abunə ol və videonu bəyənməyi unutma ki, mən də sənin dəstəyin qarşısında daha da məsuliyyətli olum və maraqlı mövzular çəkərək növbəti videolarla sənin qarşına gəlim. Keçək videomuza. Videomuzun mövzusu bütün günü eşitdiyimiz artıq bir ildən çoxdur ki, çox trend bir topik olan dropshipping, reseller, Amazon selling, bunlar nədir, cryptocurrency nədir, bu kimi məlumatları sizə giriş hissəsi olaraq verəcəm və növbəti videolarda da bunun davamını çəkəcəm. Çünki bu mövzuları başlamaq, davam eləmək və bunu dayanıqlı etmək daha da məlumat tələb eləyir. Onu da sizinlə yavaş-yavaş bütün hissələrini çəkərək paylaşacağım. Çünki hətta bunun kursları belə var. Ola bilər ki, kimsə ingilis dilində bilmir, amma ki, bu bizneslərə maraqlıdır. Onlar üçün mən bu videonu çəkərək məlumat verəcəm. Çünki istəyirəm ki, bizdə də bu işlə məşğul olanlar və gələcəkdə bu işlə biznes qurub öz həyatımı gözəlləşdirən insanlar olsun. Ümumiyyətlə, bizim hər birimizin eşitdiyi bir söz var ki, xaricilərdən 30 yaşdan əvvəl təqaüdə çıxmaq. 30 yaşdan əvvəl təqaüdə çıxmaq təfəkkürü ümumiyyətlə bizdə yoxdur və bunun da nə demək olduğunu biz tam dəqiq olaraq bilmirik. 30 yaşdan əvvəl təqaüdə çıxmaq o deməkdir ki, bizim artıq heç bir yerə, nə banka, nə bir iş yerinə, heç bir yerdən bizim asılacağımız yoxdur və asılılığımız sırf özümüzdən asılıdır. Bizim də kifayət qədər bankda hesabımız var və biznesimiz var. Bu hallarda biz artıq təqaüdə çıxa bilərik. Təqaüdə çıxmayan insanlar o insanlardır ki, 45, 50, 60 yaşlarına qədər işləyirlər və götürdükləri evin borcunu, ipotekasını, maşını, hər hansı bir mülkün borcunu ödəməyə davam eləyir və iş yerində də ona görə qalır işləyir ki, hələ ki borcunu bitirməyir. Yaxşı, bu mövzular bizə aydındır. İndi keçək mövzunun əsas hissəsinə. Bu mövzuda, bu videoda sizə 3 dəfə insanların 2 kateqoriyaya bölündüyünü göstərəcəm və hər bir kateqoriyada müxtəlif insan tiplərini sizə göstərəcəm. Birinci kateqoriyamız bizim 2 yerə bölünən insanlar. Biri təhsili seçənlər, biri biznesi seçənlər. Təbii ki, birinci sual sənin sualın gəlir ortaya indi. Biz təhsili ona görə seçirik ki, özümüzə bir yaxşı gün ağlayaq, lori dildə desək və inkişafımızı bu yolla görürük. Xaricə çıxmağın da tək yolu bizim üçün təhsil almaqdır. Ona görə də biz biznesi seçə bilmirik. Biznesi qurmaq üçün bizə məktəbdə, universitetdə heç kim dərs keçməyib ki, öz biznesini qur və yaxud da ki, gənc yaşdan necə pul qazanmaq olar. Bunu bizə heç kim deməyib. Ailədən də eşitməmişəm. Mən təhsili seçmişəm. Bunun cavabını sənə verim. Yaxşı. Ailədə sənə heç kim deməyib, məktəbdə sənə heç kim deməyib. Bəs, universitetdə də sən bunu öyrənə bilirsənmi? Yox. Məli gedib universitetdə oxusan da bu məlumatları sən qazana bilməyəcəksən. Çünki universitetdə oxuyandan sonra da görürsən ki, insanlar hələ də öz biznesini qura bilmirlər. Deməli, ingilislərdə bir söz var, mindset. Düşüncə tərzimiz bizim sırf biznes qurmaq yönümlü olanda, öz işimizin öz müdürü olmaq olanda daha yaxşı olur və təhsil bizdə biraz arxa fona keçir. Təbii ki, təhsili heç kim burada pisləmir. Buradan bir sual çıxır ki, hamının dediyi bir sualdır. Bizdə niyə görə Jeff Bezos yoxdur, Elon Musk yoxdur, Bill Gates yoxdur? Bizdə olmayanların üstünə düşüb onlara fokuslanmaqdansa, olanların və əlimizdə olan resursların
fərqində olaraq inkişaf elətdirməyə çalışmalıyıq. Çünki olmayanların arxasında düşüb, onun sualını axtarıb, vaxtımızı boşa sərf eləməkdənsə, əlimizdə olanlarla inkişaf eləməyi seçmək lazımdır. Deyək ki, təhsillə biznesin fərqini biz burada gördük. Bəzi insanlar təhsili seçirlər, bəzi insanlar isə biznesi seçirlər. Bizdə bir düşüncə var ki, uşaq vaxtından da eşitmişik, məktəbdə də eşidirik bunu, universitetdə də işləyirik ki, ged iş tap işdə, ged başqa yerə CV ver, o işi yoxla, bu işdə ged işdə, o iş yaxşı pul qazandırır, ged bu şirkətdə işdə. Amma bizə heç kim deməyib ki, biznes qurmağa çalış, öz işini qurmağa çalış. Bizə bunu heç kim deməyib. Amma ki, biz götürüb kimisə günahlandıra bilməliyik ki, bizə heç kim bunu deməyib deyə, valideynlərimizdən bunu eşitməmişik, məktəbdən, universitetdən heç vaxt bunu eşitməmişik deyə, biz də bu formada yetişmişik. Amma burdan belə bir cavab gəlir ki, mənim də cavabım odur ki, yaxşı, həkimin uşağı məhdudiyyətli ola bilirsə, müəllimin uşağı savadsız ola bilirsə, bəs niyə görə fəhlə babanın uşağı biznesmen olmur? Deməli, burada sırf insanın özündən asılıdır. Təbii ki, ətraf mühitin bəzi təsirləri olur, amma ki, bu o qədər də bizim qarşımızı kəsən bir məsələ olmamalıdır. Bizim öz şəxsi inkişafımıza ayırdığımız vaxtımız, həvəsimiz güclü olanda heç bir şey bizim qarşımızı kəsə bilmir və inkişaf elədikcə, məlumatlı olduqca biz beyin olaraq varlana bilirik. Bu bizim birinci sualımız və birinci cavabımız. İndi keçək bunun ikinci hissəsinə. İkinci hissədə insanlar iki yerə bölünür, yenə ikinci kateqoriyanın iki növ insanları. Pulu ekonom eləyənlər, pulu saving eləyənlər və pulu yatırım eləyənlər, investorlar. Bu düşüncə bizdə yoxdur, invest eləmək. Çünki biz daim fikirləşirik ki, kimsə sponsor olsaydı bizə, filan işimizi görərdik. Və yaxud da ki, bizim öz biznesimizi qurmağa filan qədər büdcə lazımdır, filan dəstək lazımdır bizə. Amma ki, biz olmayanın yenə də arxasınıza düşürük. Əlimizdə olan nəyinsə biz fərqində olmadan kənarda yenə də nəyisə axtarırıq. İndi sizə bir misal göstərəcəm. Amma o misalı çalışın ki, səhv salmayın. Çünki bu misal nəticə olaraq gətirib bizə göstərəcək ki, saving nədir, investing nədir. Amma ki, bunu hamımızın, mənim özümün də başa düşdüyüm formada nümunə göstərəcəm ki, hesabatı bilərək investing yoxsa saving eləməyin fərqini öyrənək. Deyək ki, dükana gedirik, baxırıq ki, saqqız var, 12 dənəliyi 50 qəpiydi, 24 dənəsi 80 qəpiydi. Təbii ki, nəticəyə gəlirik ki, hazırda biz 50 qəpik verib ala bilirik onu, düzdür, 80 qəpik bizə biraz baha gəlir, amma 50 qəpiyi bu dəqiqə verə bilərik. Amma fikirləşəndə ki, 80-i 24-də böləndə, 24 dənəlik paçqada olan 80-i 24-də böləndə 50 qəpiyi 12-yə böləndən daha ucuz düşür. Normalda o 24 dənəsi 1 manata olmalıydı, amma ki 80 qəpiyi olub. Deməli, biz burdan 80 qəpikliyi almalıyıq ki, invest eləyək. Amma biz save eləyirik pulumuzu. 50 qəpiklik alırıq ki, mən 30 qəpik əlavə xərcləməyim, 50 qəpik xərcləyim. Çünki 50 qəpik bizim gözümüzə az görünür. Bu da düşünmüş insanların və marketingin də üstün tərəfidir ki, onlar bu yolla alıcını da tanıyırlar, bilirlər ki, insanlar əksəriyyəti saving tərəfdarıdır, investing tərəfdarıdır. Amma ki, bəzi insanları da nəzərə alaraq o 80 qəpiklik 24 dənəlik saqqızı da satışa çıxardırlar. Deməli, bizim beynimiz o tərəfə işləməlidir ki, bu günümüzü fikirləşib saving eləyirik biz ki, bu günləri mən save elədim 30 qəpik və 50 qəpiklik saqqız aldım, 80 qəpiklik yox, mən uddum. Amma fikirləşəndə ki, biz hesab eləyərək bir dənə saqqızın qiyməti 50-ni 12-yə bölməklə 80-i 24-də bölmək arasında, deməli 80 qəpikliyi almaq ucuz bizə başa gələcək ki, invest eləyirik biz. Və bu da biznesdə də eyni ilə işləyir. Təbii ki, mənim verdiyim nəticə bizim pulu istifadə eləməyimizdir. Amma ki, biznesdə bu tamam başqa bir şeydir. Investing ilə saving ilə fərqini öyrəndik. Bu iki insan kateqoriyaları da bitdi. Növbəti insan kateqoriyaları hansılardır? Üçüncü kateqoriya insanlar. Hazırda dünyada bir neçə cür biznes inkişafını hiss edirik ki,
biz bilmədən də, fərqində də olmadan bunlar daha çox gözümüzün qabağına gəlir. Bizim axtardığımız hər hansı bir məlumatlarda ən azı bir dənə video, bir dənə məlumat bu barədə gəlir. Cryptocurrency və dropshipping biznesi, reseller biznesi və yaxud da ki Amazon shipping biznesi. Bunların fərqi nədədir? Bunlar nədə axı bizim qabağımıza çıxır və hələ də biz bu barədə məlumat bilmirik? Cryptocurrency və dropshipping. Bu iki insan təfəkkürünün fərqidir ki, bir insan tipi pulu görmədən invest eləməyi, pulu görmədən istifadə eləməyi seçir. Real pulu yox, imaginary pulu və necə deyərək, mücərrəd pulu daha üstün seçir. Amma növbəti növ insanlar isə əllə toxunulan, gözlə görülən bu varlıqlara daha üstün tutur və onun üçün mücərrəd pul anlayışı biraz daha fərqlidir. Bunu deyə bilmərik ki, kimsə old fashioned-dır və yaxud da ki, kimsə trendi izləyən insandır. Yox, insanların seçimi müxtəlifdir deyə bu iki biznesin də növü var. Var real pulla işləyənlər, bir də var ki, gözlə görünməyən, mücərrəd pulla işləyən insanlar. Hazırda bizim trend mövzularımız budur. Sən yaxşı, bunların hansını seçirsənsə, bu sənin öz seçimindir və ikisində də inkişaf eləmək hazırda mümkündür. Deyək ki, sən deyə bilərsən ki, real estate biznesi də var, onun niyə adını çəkmirsən? Real estate biznesi, necə deyərlər, realtor, ev alqı satqısı ilə, mülk alqı satqısı ilə məşğul olan insanların biznesidir. Azərbaycanda əgər mən verdiyim mövzu, belə deyim, həm xaricdə yaşamaq, həm də ki Azərbaycanda yaşamaq bütün hamısına aid olur deyə real estate biznesini demirəm. Niyə? Çünki Azərbaycanda belə bir qanun hələ də yoxdur ki, məsəl üçün, realtor müştərini ev satan, kirayə verənin evinə gətirir və göstərir. Realtor çıxıb gedəndən sonra satanla alan öz arasında əlaqə qurub danışıb, sonra təzdən onu ala bilər, realtoru işini ləğv eləyə bilər. Buna heç bir qanunla icazə, belə deyək, qadağa yoxdur. Xaricdə isə hazırda mənim olduğum bu Kanadada belə bir qanun var. 5% realtorun öz xidmət haqqıdır. Bunu sən heç cürə satanla alan öz arasında danışıb, realtor evə adam gətirəndən sonra bu işi davam elətdirə bilməz. Niyə? Çünki qanunla bu icazəsi yoxdur. Həmin realtor satıcının evinə gətirdiyi alıcı insanı sonradan görürsə ki, bu satış baş tutub və realtoru kənarlaşdırıb özləri öz aralarında bunu edə bilərsə, realtor məhkəməyə verəcək həmin insanı və həmin insandan 100% ki, o 5% haqqını alacaq. Bu qanunla belədir. Amma Azərbaycanda bu qanun yoxdur deyə bu sahə bizdə biraz zəif inkişaf eləyir. Ona görə də mən bu mövzuya toxunmuram. Sadəcə məlumat verirəm ki, niyə görə bu mövzuya toxunmuram? Bizdə qanunvericiliklə bu şey yoxdur. Və cryptocurrency məsələsini bilirsiniz də ki, kimsə stoklarla hər hansı bir hazırda mövcud olan mücərrəd bir pul vahidləri ilə oynayırlar, qalxıb düşmələrdən pul udurlar, uduzurlar və invest eləyirlər. Bunun fərqi budur. Amma ki, hazırda Amazon dropshipping, eBay, AliExpress selling, Shopify, Etsy bu kimi bizneslər də inkişaf eləyir. Yaxşı, biz bunlarda necə istifadə eləyə bilərik? Amazon dropshippingdən danışaq. Ümumiyyətcə dropshipping nədir? Satıcı, alıcı. Ortada sən olasın. Satıcıdan alacaqsan, alıcıya verəcəksin. Və sual verə bilərsən ki, niyə görə bu satıcı birbaşa alıcıya satmır və yaxud da ki, alıcı birbaşa satıcıdan almır? Cavabını deyim sənə. İnsanlar təqdimat bacarığı və yaxud da ki, axtarış bacarığı müxtəlifdir. Mənim axtardığım resurslar, deyək ki, Facebook Marketplace-dir. Mən daim ondan istifadə edirəm ki, nəyisə alıb satmaqdan. Amma başqa bir insan deyək ki, yerli bir alış-satış saytlarından və yaxud da ki, Amazon, AliExpress, eBay bu kimi alış-veriş saytlarından istifadə eləyir. Onun məlumatı orada var, Marketplace-də məlumatı yoxdur. Amma mənim də məlumatım var ki, AliExpress kimi
marketplace-də də mən məhsulu qoyub sata bilərəm və yaxud da ki, orada məhsul ala bilərəm. Deməli, müştəri bazası, insanların marağı da müxtəlifdir. Bunu biz addım-addım izləməliyik ki, biz də öz qazancımızı buradan götürək. Bəs satıcı birbaşa alıcı ilə öz işini qura bilirsə, mən ortada nə işə yarayıram? Yox, elə düşünmüyüm. Daha bir sualın yaranır sənin ki, yaxşı, mən bu bazara girişəndə orada nə qədər mənim rəqiblərim olacaq? Bəs bu rəqiblər arasında mən necə baş çıxardacağam? Sənə bir misal verim. Universitetdə başlayırsan, heç kim səni tanımır orada. Orada sənin nə dostun, nə tanışın və yaxud da ki, sənin özünü rahat hiss eləyə biləcəyin, dediyin sözə kimsə inana biləcək bir kütlən yoxdur. Və birinci gün, birinci ay bu belə davam edəcək. Amma ki, vaxt keçdikcə görəcəksən ki, sənin də kütlən yığılır və sənə inanan, sənin yolundan sənə dostluq eləyən, gedən insanlar da yaranır. Deməli, bazara girişəndə də, hər hansı bir məhsulun satışına girişəndə də sən tanınmamağı gözə almalısan. Çünki sən yenisən, heç kim səni tanımır orada. Amma ki, sən nəyisə o bazara yaxşı təklif eləyəndə, təqdim etmə qabiliyyətin güclü olanda müxtəlif bir auditoriyanı özünə yığa bilirsən. Birinci satış verəndən sonra sən yaxşı bir feedback alırsansa, yaxşı bir insanların razılığını alırsansa, deməli, sənin reytingində qalxmağa başlayır. Və bunun nəticəsində də növbəti ikinci insan gəlir səndən almağa. Üçüncü insan gəlir və yaxud da ki, alan insan yenə də alır. Bunun da əsas məsələsi odur ki, sən insanlara dəyər verməlisən. Sən satdığın məhsulu tam onların istədiyi formada onlara göstərməlisən. Deyək ki, Amazon dropshipping və yaxud da ki, AliExpress dropshippingə sənin başlamamaq səbəbin göstərə bilərsən ki, bizdə vergi prosesi biraz çoxdur, vergi orqanları bizdən daha çox vergi alacaqlar. Bunun cavabı nədir? Hansı ölkədə vergi yoxdur? Və yaxud da ki, sənin verdiyin, bazara təqdim etdiyin məhsulun Amazonda deyək ki, satışını necə təşkil eləyirsən? Müxtəlif proqramlar var ki, Amazon sırf Amazon saytından ibarət deyil. Onun tərkibində extensionlar var ki, Google Chrome extensionu və yaxud da ki, müxtəlif extensionlar var ki, onlar birləşiblər və sən Amazonda hər hansı bir məhsulu satmaq istəyəndə vergi, sənin shipping kostun hamısı avtomatik olaraq hesablanır və sənə bu məhsulu bu qədər satmağı da təklif eləyə bilir. Təbii ki, onun satışı sənin özündən asılıdır. Deyə bilərdin ki, vergi bizdən bu qədər pul alacaq, ona görə mənim Azərbaycanda bu işə başlamağım heç də düzgündür. Bu cavabını artıq tapdın ki, bu kimi platformalar var ki, sən istifadə eləyə bilərsən, sənə kost göstərəcək və o kost qarşılığında məhsulu sata biləcəksən. Növbəti bir sual onu deyə bilərsən ki, bəs yaxşı, mən satışı necə eləyəcəm və yaxud da ki, göndərməni necə eləyəcəm? Deyək ki, Rusiyada oturan bir insan, Azərbaycanda oturan sənin biznesindən Amazonda nəsə almaq istəyir və yaxud da ki, AliExpress-də nəsə almaq istəyir. Onu necə sən shipping eləyəsən, göndərəsən? Bunun da yolu var. Sən özün iki cür yolu seçirsən. Biri, fiziki olaraq özün gedib onu verirsən, özün bütün işlərlə məşğul olursan. Biri də var ki, sən oturursan, sadəcə malı satırsan, bütün bunun shippingi, bağlanması, qutulaşdırılması hamısı sayt tərəfindən olur, Amazon tərəfindən olur, AliExpress tərəfindən olur. Bu barədə ətraflı sizinlə növbəti videoda danışacağım və bunu necə araşdırmaq olar, o barəsində də sizə danışacağım. Bu bizim başqa mövzumuzdur. Başqa bir sualsan mənə verəcəksən ki, bizim bank sistemində hazırda belə bir qanun var ki, 50-55 min illik dövriyyəsi olan insan daha çox vergi verməyə və yaxud da ki, gəlirindən müəyyən hissəni qaytarmalıdır. Sənin cavabın odur ki, sən bu birinci bu biznesə başlamamsan. Sən hələ ki 50-55 mini düşünməməlisən. Sən 5 manatlıq bir gəlirin yoxdur hazırda. Ona görə 50-55 mini fikirləşməyin düzgün olmaz. O həddə çatanda, ikinci cavab da odur ki, sən o həddə çatanda artıq sənin illik gəlirin minimum 50-55 min, 60 mindirsə, sən o vergiyə heç fokuslanmayasın. Çünki sənin biznesin bu işi görürsən, kifayət qədər qazanırsan, əgər sən bu hissəni ödəməsən, növbəti qazancındakı heç nə olacaq. Sən onu da fikirləşməlisən. Və üçüncü cavab da odur ki, Artificial Intelligence bu işdə sənə necə kömək eləyir?
bütün hesablamaların hamısını sənə verəcək, sənin məhsulunu insanların axtarış sisteminə daha dəqiq çatdıracaq və insanların ərazi üzrə, ölkə üzrə hansı növ məhsuldan daha çox sifariş elədiyini, hansı rəngdən daha çox sifariş elədiyini özü görür. O işi artificial intelligence, süni intellect işi görür. Yəni bizim biznesimiz bu qədər inkişaf eləyə bilir. Sənin bazar araşdırman, düşüb qapı-qapı insanlardan sorğu keçirmək 10 il bundan əvvəl olurdusa, indi elə bir şey yoxdur. Məsəl üçün, mağazalara gedirsən, mağazadan bazarlıq edirsən, kasadan çıxandan sonra sənə yaxınlaşırlar, əlində anketlə yaxınlaşırlar ki, bəs bazarlığa nə qədər xərclədin, necə qane oldun, qiymətlərdən razısan yoxsa yox. Bu bazar araşdırmasıdır, düzdür. İnsanların fikrini, təfəkkürünü öyrənirlər ki, daha da inkişaf eləsinlər. Amma artıq onun zamanıdır. Artificial intelligence hər bir şeyi eləyir. Bu barədə ətraflı mən növbəti hissədə. Çünki bu tamam böyük bir hissədir. Onun da izahatını sənə verəcəm. Ümumi olaraq sən bu mövzudan nələr öyrəndin? Sən onu öyrəndin ki, ən birinci, ən vacib məqam ailəni, valideynləri, məktəbi, universiteti heç kimi günahlandırmamalısan ki, sənə bu düşüncəni verməyiblər. Niyə görə? 25-30 yaş aralığında hazırda valideyn olan şəxslər hansı biri fikirləşir ki, mən övladıma yaxşı təhsil verib, onu yaxşı işə düzəldib işləməyini öyrətməkdənsə, ona yaxşı bir biznesi qurmağına, öz işinin öz müdürü olmağına necə öyrədəcəm? 25-30 yaşlı hazırda valideyn olan insanlar, gənc valideynlər sayılırlar. Çox insanlarda o fikir hələ də yoxdur. Çünki biz başqasını günahlandırırıq, biz valideynləri günahlandırırıq, məktəbi, universiteti günahlandırırıq. Amma özümüzü günahlandırmalıyıq ki, yaxşı, bizə onlar verməyiblər bu düşüncə tərzini. Amma biz özümüz niyə öyrənməmişik? Deməli, sən də bundan sonra o düşüncəni öyrənməlisən. İkinci məsələ, bəhanələr gətirməməklə və niyə bizdə o yoxdur, bizdə bu alınmayacaq düşüncələrini fikirləşməkdənsə, hamısı sənə bəhanə gələcək və addım atdıqdan sonra görəcəksən ki, bir-bir bunları eləyəndən sonra bütün verdiyin suallar hamısı bəhanə kimi görünəcək. Bu video inanıram ki, hər birimizə məlumat verici oldu və faydalı oldu. Bilmədiyimiz nə isə öyrəndik, bildiyimiz şeyləri daha da mükəmməlləşdirdik. Əlimizdə olanların dəyərini bilməkdənsə, başqa bir yerdə nə isə olmayanların dalınca düşmüşdük bugünə qədər. Amma ki, bunu dəyişməyin vaxtıdır. Əlimizdə olanları sataraq, invest eləyərək və gələcəkdə də bunun xeyrini görərək necə inkişaf eləmək lazım olduğunu hardasa belə deyək, fərqinə gəldik, çatdıq ki, belə bir şeyin eləməyin mümkünlüyü var. Kanala abunə olmağı və dəstək bizi göstərməyi unutmayın. Növbəti videolarda görüşənədək. Emin Vəlixanov, Kanadanın Manitoba ştatından. Hələlik.